Səboy müəllim, bir sual verə bilərəm. Salam İlkər, əlbəttə verə bilərsən. Self-study paketinə tam olaraq nələr əldə edəcəm? Self-study paketində sən bütün bacarıqları inkişaf etdirmək üçün sənə lazım olacaq hər bir materialı əldə eləyirsən. Yəni bura danışıq, dinləmə, yazı, oxu və s. hər biri daxildir. Əlavə olaraq bilirəm ki, əyləncə və düşkün bilirsən. Extra Activities bölməsindən filmlər və cizgi filmlər izləyərək də zövqlü şəkildə dili mənimsəyə bilərsən. Bir dənə sual var idi. Tam olaraq nə vaxtda, nə qədər müddət özümdə inkişaf görərəm? Özün də bilirsən ki, bu sualın cavabı tamamilə səndən asılı bir şeydir. Nə vaxta qədər öyrənmək istədiyin, sənin o paketi gündə neçə saat məşğul olduğundur. Əgər sən gündə 15 dəqiqə, 20 dəqiqə vaxt ayıracaqsansa, onda işimiz biraz uzun çəkəcək. Amma yox, sən ətraflı şəkildə hər bir bacarığını gündəlik olaraq müəyyən saatlarla bölgü eləyib, özün hazırlaşıb, onların üzərində çoxlu məşq eləyəcəksənsə və əlavə olaraq danışıq praktikaları eləyəcəksənsə, onda bu nəticəni sürətli gözləyə bilərsən. Amma özün də bilirsən ki, konkret vaxt demək tamamilə səndən asılıdır. Çox sağ olun. Bir dənə sualım var idi Səboy müəllim. Məsələn, problemim yaransa, bir şey bilməsəm falan, kimə sual verəcəm, kimdən öyrənə bilərəm? Kimdən kömək alacaqsan? Əlbəttə bizdən. Elə buna görə də self-study paketimizi ayda 2 dəfə mentor dəstəyi təmin edirik. Ayda 2 dəfə elə mənlə onlayn görüş keçirdərək bütün suallarınızı cavablandırırıq, hər bir qaranlıq məqamın üzərindən keçirik və əlavə olaraq lazım olduqda isə praktisləri mən də kömək eləyirəm. Sizdən. Bir dənə sizi. Sağ olun. Bəs self-study paketi necə əldə edə bilərəm? Necə əldə edək? Əlbəttə ki, Price Academy səhifəsində elə bu videonun şərh bölməsinə self-study yazaraq sən də əldə edə bilərsən.